Fransada 31 ildir davam edən xəzinə axtarışı nəhayət uğurla başa çatıb. Belə ki, adı açıqlanmayan bir şəxs şifrəni açaraq 1993-cü ildə yazıcı Max Valentin tərəfindən gizlədilmiş 10 kiloqramlıq qızıl bayquş heykəlinin yerini müəyyənləşdirib. Brilliantlarla bəzədilmiş heykəlin dəyəri təxminən 150 min avrodur. Yazıcı bu heykəli gizlətdikdən sonra özünün qızıl bayquşun izində kitabında onun harda olduğuna dair gizli işarələr qeyd edib. Thank you.